Cənab bu Afrikanın Lake Elantkami rezervi qorğunda yaşayan piton oxlu kirpili udmaqla həyatının sərhfini edib. Big Azın Isrotir ruya istinadən verdiyi xəbərə görə iyunun 14-də şişmiş ilanı görən turistlərdən biri növbətçilərə məlumat verib. Onlar 4 metrəlik ilanın Sadəcə ovunun iri olduğunu və bunun adi hal olduğunu düşünüblər. Çünki bitonlar hətta antilop balaları qədər iri heyvanları da uda bilər. Lakin 20 iyulun 20-sində həmin ilan yolun qırağında ölü tapılıb. Yarılma nəticəsində bitonun içində 13.8 kq-lıq oxlu kirpinin olduğu məlum olub. Onun iki oxları ilanın həzm sistemini parçalayıb, lakin o dərhal ölməyib. İlan bir müddət süründükdən sonra qayaдан yerə çırpılıb. Alimlər oxlu kirpilərin tez-tez inanlara yem olduğunu, lakin hər dəfəsində sonluğun eyni olduğunu deyirlər. Onların oxlarının uzunluğu bəzən 40 santimetrə çatır.